Bu gün Naxçıvan Muxtar Respublikasının yaradılmasının 100 ili tamam olur. Statusu Azərbaycan Konstitusiyası və 2 beynəlxalq müqavilə ilə müəyyən edilmiş Muxtar Respublika Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Numizmatik tədqiqatlar göstərir ki, Naxçıvan ərazisində ilk gümüş pullar erkən orta əsrlərdə zərbə olunub. Ərəb xilafəti dövründə prosesə ara verilsə də 12-ci əsrdən etibarən pul təsərrüfatında canlanma müşahidə olunub. Maraqlıdır ki, müstəqil Azərbaycan da Naxçıvan tematikalı ilk sikkə məs gümüşdən hazırlanıb. Həmin yubiley pul nişanları 2009-cu ildə Naxçıvan Muxtar Respublikasının 85 illik yubiley münasibəti ilə tədavilə buraxılıb. Yubiley pul nişanının üst tərəfində Naxçıvanın tarixi abidələri, arxa tərəfində isə Azərbaycan xəritəsi əks olunub. Buraxılış ili 2009, nominal 5 manat, metal gümüş, kütlə 1 unsiya, diametr 37 mm, keyfiyyət proof, buraxılış limiti 1000 ədəd. Eyni ildə Mərkəzi Bank Naxçıvan tematikalı qızıl xatirə sikkəsi də dövriyyəyə buraxıb. Buraxılış ili 2009, nominal 100 manat, metal qızıl, kütlə 1 unsiya, diametr 37 mm, keyfiyyət proof, buraxılış limiti 500 ədəd. 2015-ci ildə Naxçıvan Muxtar Respublikasının 90 illik yubileyi münasibəti ilə buraxılmış pul nişanının fərqi nominalında idi. Buraxılış ili 2015, nominal 100 manat, metal qızıl, kütlə 1 unsiya, diametr 37 mm, keyfiyyət proof, buraxılış limiti 1000 ədəd. Hər 3 xatirə sikkəsi Avstriyanın Austrian Mint şirkətində istehsal edilib və Azərbaycan Respublikası ərazisində nominal dəyəri ilə qanuni ödəniş vasitəsidir. 1996-cı ilin may ayında tədavilə buraxılmış 50 min manatlıq əskina stax Naxtəvan tematikalı olub, amma bu pul nişanı 2007-ci il yanvar ayında tədavüldən çıxarılıb. Fuqar Eləskərov, Rüya bənən Yarlı, İqtisadiyyat xəbərləri.